Fox yerindədir. Zat gelir. 2 saat 55 dəqiqədə düzdürmü? Mənə qıcıda bir yarım saat bəs eləyəcək. Səs gelir orada. Səsə bax. Onda başlayaq da. Tüsə davay, çox sağ ol. Qrafon online'dır. 9 sentyabr tarixində Apple özünün ilk faiz təqdimatını keçirdi və bu təqdimatda bizim hamımızın gözlədiyimiz device'lar təqdim oldu. Daha doğrusu device'ların yeni versiyaları təqdim olundu. Mən deyərdim ki, Apple'ın bu təqdimatını 24-cü ilin sentyabrından gözləyənlər var və düşünürəm ki, həmən insanlar məyus olmadılar. İstədim ki, Apple'ın təqdimatını bir video olaraq təqdim edeyim, amma daha sonra fikirləşdim ki, Apple təqdimatında göstərilən bütün device'lar, bütün gadgetlər üçün ayrı-ayrı videolar eləyim. Bu daha maraqlı olacaq və eyni zamanda daha çox məlumatı sizə çatdıracaq. Ona görə də bu video silsiləli olacaq. Dediyim kimi silsiləli video olacaq. Yəni Apple'ın təqdim etdiyi device'lar üçün hərəsi üçün ayrı bir video edəcəm. Bu videonu elə indidən like edirsiniz. Mən inanıram ki, bu video sizin xoşunuza gələcək və kanala abunə olmadan bu videonu izləyənlər varsa, onlara ilk öncə təşəkkür edirəm. İkinci isə bu videoya baxaraq abunə olsunlar kanala. Çünki kanala abunə olub qrafonu irəli aparmaq lazımdır. İndi isə hər birinizə xoş izləmələr. Yeyib içməyə yanınızda nəysə varsa, mən başladım. Gəlin sondan əvvəl. Nədir? Sizin internetdə bu gündədir. Donmalar və kəsilmələr var. Mütləq və mütləq internet provayderinizi dəyişin. Deyəcəksiniz ki, ayzaq, bütün internet provayderləri eynidir. Star Telekom tam fərqli internet provayderidir. Siz ora zəng edən kimi özünüzə profesional dost qazanırsınız. Xoş ünsiyyət, kəsilməz internet və profesional texniki servis ancaq və ancaq Star Telekomdadır. Star Telekom dost kimi dost internet provayderi. Biz isə davam edək. Gəlin sondan əvvələ gedək. Apple'ın təqdimatı zamanı ən sonuncu təqdim olunanlar əlbəttə ki, iPhone 17 seriyası oldu. Bu günlərdə mən sizə iPhone 17 seriyasından, yəni baza versiya iPhone 17 və iPhone Air haqqında məlumat verəcəm. iPhone 17 seriyası ilk olaraq baza versiya iPhone 17-dən danışaq. Dizaynda yeniliklər olmasa da rənglər və daxili dəyişib. 5 rəng palitrasında iPhone 17, lavanda, mavi, ağ, qara və yaşıl rəngli iPhone 17. Smartfon ölçüsü dəyişməz qalsa da ekran diaqonalı dəyişib. 6.3 inç. iPhone 16-da bu göstərici 6.1 inçdir. Ekran çərçivələrinin nazikləşməsi belə nəticəyə gətirib çıxarıb. Baza versiyaya gətirilən əsas yenilik isə 120 Hz tezlikli ekran tezliyidir. Ekran tezliyi 1-dən 120-yə qədər dəyişə bilir. İndi bir çox almasevərlər dərindən nəfəs ala bilərlər. Bir çoxları deyəcək ki, Androiddə artıq neçə illərdir ki 120 Hz ekran var. Bəli, var. 120 Hz tezlikli ekran var. Hətta 144 Hz tezliyi olan ekrana malik Android smartfonları var. Amma Apple bunu nəhayət elədi. Nəhayət ki, baza versiya iPhone 17-lərin ekranı 120 Hz oldu. Ekran parlaqlığı 3000 nitə qədər artırılıb. Ekran möhkəmliyi də artırılıb. İndi ekranı keramik şild 2 şüşəsi qoruyur. Keramik şilddən 3 dəfə cızıqlara qarşı davamlıdır. Bunu Apple deyir. Apple'ın sözlərinə görə keramik şild 2 örtüyü şüşə üzərinə atom səviyyəsində yapışdırılır. Bundan başqa iPhone 17 ekranında 7 qatlı parıltı əleyhinə örtüklüdür. Smartfon daxilində Apple A19 prosesoru yerləşdirilib. Bu prosesor 3 nanometr təproses texnologiyası ilə hazırlanıb. Prosesorda promotion funksiyası üçün xüsusi nüvələr yerləşdirilib. Bunu isə birazcık ironiya ilə demək istəyirəm. Güya ki, prosesorda bu çip olmasaydı, iPhone'un ekranın tezliyini 120 Hz etmək olmazdı. Bir də always onu 100% gətirmək mümkün olmazdı. Necə yəni olmazdı? Mən onu düşünə bilmirəm. Siz nə fikirləşirsiniz? Mütləqmi prosesorda bu şöbə, bu çip olmalıydı ki, iPhone 17 seriyasına 120 Hz gətirsin? İnanmıram. Sizin öz fikrinizi bilsəm daha yaxşı olar. Neural Engine nüvələri də daha da sürətləndirilib. İndi lokal olaraq smartfonda böyük həcmli süni intellekt modelləri daha sürətli işləyəcək. CPU 6 nüvəlidir. 2 məhsuldar, 4 enerji effektiv nüvə, 5 qrafik nüvələr şüaların yayılması, mesh shader funksiyalarının dəstəyi ilə təchiz edilib. Apple Intelligence. Bu barədə Apple heç özü də çox danışmadı və mən istəmirəm ki, olmayan bir funksiya haqqında danışım, sizin vaxtınızı alım. Gəlin avtonomluqdan danışaq. All day battery life, yəni bütün gün ərzində bəs edən akkumulyator ömrü. iPhone 17-də iPhone 16-ya nisbətən 8 saat daha çox videolara baxmaq mümkündür. Belə görünür ki, iPhone 17 batareyasının ömrü hətta iPhone 16i batareyasının ömründən daha çoxdur. Bax, bu çox superdir. Bax, bu çox əladır. Naqilli zaryadka artırılıb. 50%-dək zaryadka 20 dəqiqəyə yığılır. 10 dəqiqə zaryadkada olan zaman 8 saat video izləmək imkanı yaranır.
Gəlin kameralardan danışaq. 48 megapiksellik əsas Fusion kamera, 2 qat kropludur. Sözdə bu funksionallıq çox gözəl görsənir. Şəkillərin rəngləri, detallılığı maksimumdur. Sample'lar çox gözəldir. 48 megapiksellik şəkillər çəkmək mümkündür. Ultra geniş obyektivdə indi 48 megapiksellik Ultra Fusion strukturludur. Keçən ilki modeldən sensorun ölçüsü 4 dəfə artırılıb. Şəkillərin detallılığı bunu əyani sübut edir. Bu göstərilən şəkil sample'larını siz heç vaxt çəkə bilməyəcəksiniz. Əsas yenilik əlbəttə ki, frontal kameradadır. Keçən il ərzində 500 milyar selfie iPhone smartfonlarına çəkilib. Bunu hardan biliblər? Bax, bu rəqəmlər hardan çıxıb? Nə bilim. Bu səbəbdən də Apple selfie kameralarını əla yeniləyib. Selfie kamerasının adı dəyişdirilib. Center Stage. İndi selfie kamerası daha çox piksel, daha böyük görmə bucağı və ən əsası ən böyük fotosensorludur. Bir də bilirsiniz əsas olan nədir? İndi bu fotosensor kvadratdır. iPhone-lar indi həm vertikal, həm də horizontal fotoları istənilən formada çəkə bilir. iPhone-u necə tutmağınızdan asılı olmayaraq 4 foto kompozisiya sizin öhdənizdə olacaq. Məsələn, əgər selfie şəkillərində kamera insan sayının çox olduğunu hiss edən kimi süni intellekt foto kompozisiyanı dəyişir ki, hər kəs fotoya düşə bilsin. Şəkillər isə 18 megapiksellik keyfiyyətində alınır. Selfie kameraya çəkilən videoların keyfiyyəti də artırılıb. Böyük sensora görə stabilləşdirmə maksimumdur. FaceTime zəngləri zamanı üzünüz kamera nəzarətində olacaq. Bütün yeniliklər olan slayda baxın. Aydın olmayanı gördünüzsə videonu pauza edib daha yaxşı baxın. iPhone 17 dizaynında dəyişiklik yoxdur. Bəli, ekran birazca böyüyüb. Bəli, yeni prosesor əlavə olunub. Bəli, yeni kameralar əlavə olunub və başqa bir yenilik yoxdur. Hə, bir də bir şey deyim ki, artıq minimal yaddaş artıq 128 yox, 256 GB-dır. Bax, bu çox əladır. Amma sizə onu deyim ki, Azərbaycanda iPhone 17 keçən il iPhone 16 satıldığı qiymətə satılmayacaq. Baxmayaraq ki, Apple baza versiya iPhone 17-nin qiymətini artırmasa da, mən əminəm ki, Azərbaycanda iPhone 17 keçən illəri iPhone 16 qiymətlərinə satılmayacaq. 100% qiymətləri qaldıracaq. Çünki bura Azərbaycandır. Buna heç nə eləmək olmur. Sizə bir sualım var. iPhone 17-nin hansı rəngini bəyəndiniz? Və yaxud da ki, iPhone 17-nin hansı yeni funksiyası sizi cəlb elədi? Gəlin bu barədə kommentlərdə danışaq. Bu barədə kommentlərdə söhbət eləyək. İndi isə bu ilin, demək olar ki, uzun illərdən bəri Apple-dan gözlənilən ən yeni bir smartfonu iPhone Air haqqında danışaq. Keçək iPhone Air-ə. iPhone 17 Air yox. iPhone Air nazik, güclü və əlbəttə ki, yüngül. Gözü kimi polirovka olunmuş smartfon tinləri 5-ci dərəcəli titandan hazırlanıb. Keramik işıq smartfonun hər iki tərəfini qoruyur. Smartfonun bütün texnoloji elementləri çıxıntılı kamera blokunda yerləşdirilib. Bütün qalan yer akkumulyator üçün istifadə olunur. Pro iPhone-ların gücü nazik iPhone-da. iPhone Air 5.6 mm qalınlığındadır. Bu iPhone tarixində ən nazik iPhone-dur. Display 6.5 inçdir. Always on, 1-dən 120 Hz-ə qədər ekran tezliyi, 3000 nit piş parlaqlıq öz yerində. Anti-parıltı örtük. Keramik işıq 2-3 dəfə cızılmaya qarşı davamlıdır. Arxa tərəfdə olan keramik işıq 4 dəfə cızılma və çatlara qarşı davamlıdır. Kamera blokunu Apple Plateau adlandırıb. Smartfonun bütün komponentləri bu plateau daxilində yerləşdirilir. Smartfon çərçivəsi titandan hazırlanıb ki, smartfon əyilməsin. iPhone 6 kimin yadındadır? iPhone 6 alüminiumdan hazırlandığından əyilirdi. Belə bir problemi Apple təbii ki, yenidən yaşamaq istəmir. iPhone Air 4 rəng palitrasında təqdim olundu. Kosmik qara, ağ bulud, açıq qızılı və səma mavisi. iPhone Air daha güclü A19 Pro çipi ilə təchiz edilib. 6 nüvə, 2 məhsuldar, 4 enerji effektiv, 4 keş effektiv nüvələri. Bu nüvələr akkumulyatordan daha da sərfəli istifadə olunmasına kömək edəcək. Neyro nüvələr video nüvələrlə birlikdə işləyərək GPU hesablamalarını 3 dəfə artıracaq. Bu hesablama gücü Apple-ın dediyinə görə MacBook Pro səviyyəsindədir. Apple bu smartfonda özünün ilk şəbəkə çipini, M1 çipini yerləşdirib. Bu çip əsasında iPhone Air, Wi-Fi 7, Bluetooth 6 və Thread protokollarını dəstəkləyir. Daha bir yenilik, Sibir çipi iPhone 6i smartfonlarında debüt etdi. iPhone Air-də isə Sibir X modemindən istifadə olunacaq. Bu çip Sibir modemindən 2 dəfə sürətli olacaq. iPhone 16 Pro modemindən 30% enerji effektivdir. Apple iPhone Air-i ən enerji effektiv iPhone adlandırıb. Biraz da kameralardan danışaq. Əsas kamera təkdir, 48 megapiksellik Fusion kamera. Eyni ilə bazı iPhone 17-də olduğu kimi yenə də 2x crop edə bilir. Foto alqoritminin yenilənməsi deyildi və çoxlu foto nümunələr göstərildi. Selfie kamera eyni ilə baza versiya iPhone 17-də olduğu kimidir. 18 megapiksellik 4-bucaq fotosensor. Eyni foto çəkiliş funksiyaları və yeni bir çəkiliş funksiyası iPhone Air-ə təqdim olundu. Eyni zamanda hər iki kameraya video çəkiliş etmək funksiyası. iPhone Air ancaq esimli olacaq. Heç bir fiziki sim kartdan söhbət gedə bilməz. Hətta Çin versiyalı iPhone Air-lər esimli olacaq. Bunu Apple necə edə biləcək? Çində tək bir mobil operator esim xidmətləri təklif edir. Esim akkumulyatorun maksimum həcminin olması üçün istifadə edilir. Akkumulyator ömrünün bütün gün ərzində bəs edəcəyi deyilir. Amma Apple da bilir ki, belə nazik korpusda akkumulyator ömrü o qədər də çox olmayacaq. Elə buna görə də iPhone Air üçün MagSafe'li powerbankları Apple göstərdi. Bundan
Bundan başqa şəffaf çuxurlar və smartfon rəngində bamper çuxurları da göstərildi. Bu bamperləri biz 4-cü iPhone-ların dövründən görməmişik. iPhone Air-in bütün yeniliklərini siz slaytda görə bilərsiniz. Daha dəqiq baxmaq üçün videonu pauza edə bilərsiniz. Bu Apple-ın 9 sentyabr tarixli tədbirində göstərdiyi device'lar haqqında, daha doğrusu device'ların bir neçəsi haqqında tam məlumat idi. Düşünürəm ki, çox maraqlı məlumatlar verdim və düşünürəm ki, çox əla bir video alındı və sizin fikrinizi formalaşdırmaq üçün, yəni hansı iPhone almaq, ən azından iPhone 17 yoxsa iPhone Air almaq düşüncənizi formalaşdıra bildim. Əgər video xoşunuza gəldisə, əlbəttə ki, bu videonu like edirsiniz. Sizə sualım da ondan ibarətdir ki, baza versiya iPhone 17-ni bəyəndiniz, yoxsa iPhone Air-i? Yəni hər iki smartfonun hansı xüsusiyyətləri sizi cəlb elədi? Bu barədə gəlin kommentlərdə yazaq. Kanalımızda daha çox maraqlı videolar var, belə zəngin videolar var, sizi maarifləndirən videolar var. Siz bu videolara baxmaqda davam edirsiniz, videoları like edib komment yazmaqda davam edirsiniz, kanala, qrafona abunə olmaqda davam edirsiniz. Mən isə YouTube-da olduğumuz üçün sizinlə sağollaşmıram. Eğlendirir grafon, abunenizi gözleyin. Comment yazdın süper grafona, hoş geldin.